Dünya liderləri 2030-cu ilə qədər vərəm xəstəliyinə son qoyulması üzrə öhdəlik götürüblər. Bu istiqamətdə yeni hədəflərin əks olunduğu siyasi bəyannamə Birləşmiş Millətlər Təşkilatının Baş Assambleyasında vərəmlə mübarizəyə dair yüksək səviyyəli toplantıda qəbul edilib. Qarşıdakı 5 il üçün hədəflər insanların 90%-nin vərəm profilaktikası və müalicəsi üzrə xidmətlərlə təmin olunmasını, xəstələrə sosial imtiyaz paketlərinin təqdim olunmasını və minimum bir vaksinə lisenziya verilməsini nəzərdə tutur. Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Adhanom Ghebreyesusun sözlərinə görə 2021-ci ildə vərəm 1 milyondan çox insanın ölümünə səbəb olub. Ölüm hallarının əksəriyyəti yoxsul ölkələrdə qeydə alınıb.